Hər vaxtınız xeyir. Gəlin bir anlıq düşünək. Bir millət necə yaranır? Haradan başlayır? Bugün bizimlə birlikdə Azərbaycanın ta dərinliklərinə, köklərinə doğru bir səyahətə çıxacaqsınız. Elə bir dövrə ki, o vaxtlar nəhəng imperiyalar toqquşur, dağılır və bu xaosun içindən tamamilə yeni bir kimlik doğulurdu. Bəli, söhbət eradan əvvəl 7-ci əsrdən 4-cü əsrə qədər uzanan o inanılmaz dərəcədə vacib dövrdən gedir. Elə əsas sualımız da budur. Necə olur ki, nəhəng bir imperiyanın külləri arasından yeni bir millət cücərir? Gəlin bu sualın cavabını addım-addım tarixin özündə axtaraq. Bax, bu da bizim yol xəritəmiz. Əvvəlcə səhnəyə İskit döyüşçüləri çıxır. Sonra onları daha güclü Midiyalılar əvəzləyir. Və nəhayət, Makedoniyalı İskəndərin gəlişi ilə demək olar ki, bütün oyunun qaydaları dəyişir və məhz bu qarışıqlıqdan Atropatena yaranır. Beləliklə, başlayaq. Deməli, hekayəmiz regiondakı ilk böyük dəyişikliklə, yəni səhnəyə qəfil, çox qorxulu köçəri döyüşçülərin daxil olması ilə başlayır. Amma gəlin bir şeyi aydınlaşdıraq. Onlar sadəcə köç edən tayfalar deyildilər. Yox, onlar öz padşahlıqlarını quran, regionun bütün siyasi mənzərəsini kökündən dəyişdirən çox güclü bir hərbi qüvvə idilər. Yaxşı, bəs bu İskitləri belə dayandırılmaz edən nə idi? Onların sirri hərbi yeniliklərində gizli idi. Təsəvvür edin də, o dövrün orduları əsasən yerdə, yəni piyada döyüşürdü. İskitlər isə at belində sanki bir şimşək kimi hərəkət edən, inanılmaz dərəcədə bacarıqlı oxatanlar idilər. Yəni onlar sadəcə döyüşmürdülər, onlar müharibə qaydalarını tamamilə yenidən yazırdılar. Amma bildiyimiz kimi tarixdə heç bir güc əbədi qalmır. İndi isə gəlin diqqətimizi regionda hökmranlığı ələ alacaq növbəki böyük qüvvəyə, yəni Midiyalılara yönəldək. Bax, bu çox vacib bir detaldır. Midiyalılar heç də sıradan bir qüvvə deyildilər. Onlar öz dövrünün, demək olar ki, super gücü olan Assuriya imperiyasını məğlub etmişdilər. Bu qələbə onlara həm böyük bir güc, həm də ciddi bir nüfuz qazandırmışdı. Və gəlib çatırıq eradan əvvəl 6-cı əsrə. Məhz bu dövr regionun taleyinin bir dəfəlik dəyişdiyi bir zamandır. Bilirsiniz, bu sadəcə bir ərazinin fəthi deyildi. Bu, regionda güc balansının tamamilə alt-üst olması deməkdir. Bir əsrə yaxın hökmranlıq etmiş İskitlərin dövrü sona çatdı və Azərbaycan torpaqları artıq yeni, nəhəng bir imperiyanın tərkibinə daxil oldu. Tarixin çarxı isə fırlanmağa davam edir. İndi biz Midiya imperiyasından daha da böyük, daha mütəşəkkil bir imperiyaya, Əhəmənilər dövrünə keçid alırıq. Bu nə demək idi? O deməkdir ki, region artıq mərkəzdən çox uzaqdan idarə olunan daha nəhəng bir sistemin parçasına çevrildi. Yerli idarəetmə formaları tamamilə dəyişdi. Bax, bu satrap sözü hekayəmizi anlamaq üçün açar termindir. Satraplıq sistemi imperiyanın idarəetmə üsluydu və bizə Atropatın sonradan oynayacağı o mühüm rolu dərk etməyə kömək edəcək. Bax, bu adlandırma çox vacibdir. Azərbaycanın cənub torpaqları artıq Midiyanın bir hissəsi, sanki onun kiçik qardaşı hesab olunurdu. Bu, kiçik Midiya adını yadınızda saxlayın. Çünki bu ad sonradan Atropatenanın yaranmasında həlledici rol oynayacaq. Və indi gəlib çatırıq bütün regionun, hətta dünyanın tarixini dəyişdirən o böyük hadisəyə, Makedoniyalı İskəndərin yürüşünə. Bu sadəcə bir müharibə deyildi. Bu, mövcud dünya nizamının sonunu gətirəcək bir toqquşma idi. İki fərqli sivilizasiyanın ölüm-diri mübarizəsi idi. Bir anlıq dayanıb bu cümlənin ağırlığını hiss etmək lazımdır. 100 illər boyu mövcud olan bir dünya nizamı sadəcə bir neçə ilin içində tamamilə məhv oldu. Və beləcə hekayəmizin son həlledici fəslinə başlayırıq. İmperiyanın süqutu ilə yaranan o böyük hakimiyyət boşluğu eyni zamanda yeni fürsətlər də yaradırdı. Və budur, hekayəmizin əsas qəhrəmanı səhnəyə çıxır. Atropat. Məhz bu tarixi şəxsiyyət regionun taleyini əbədi olaraq dəyişəcəkdir. Bilirsiniz, Atropat hadisələrin kənarında durub izləmədi. O, tarixi anı düzgün dəyərləndirdi və öz xalqı üçün yeni bir yol açan qətiyyətli bir lider olduğunu göstərdi. Bax, bu, dağılmış bir imperiyanın külləri üzərində tamamilə yeni, suveren bir dövlətin qurulması deməkdir. Bu, sözün əsl mənasında bir liderin öz xalqının taleyini öz əlinə aldığı o tarixi an idi. Bu isə artıq yeni bir başlanğıcın simvoludur.
Atropatenanın yaranması sadəcə siyasi bir hadisə değildi. Bu, həm də yeni bir mədəni kimliyin təməlinin qoyulmasıydı. Bu saxsı qablar kimi yeni bir sənət, yeni bir ruh doğulurdu. Atropatenanın yaranması sadəcə bir dövlətin qurulması değildi. Bu, həm də bu torpaqlarda müstəqil dövlətçilik ənənəsinin yenidən bərpası idi. Bu hadisə gələcək nəsillər üçün bir miras, bir kimlik toxumu oldu və bu toxumun necə böyüyüb, möhtəşəm bir ağaca çevrilməsi artıq tamamilə başqa bir söhbətin mövzusudur.